Salam əziz şagirdlər və valideynlər, xoş gördük sizləri. Bugün sizlərlə İzə yayımları 3-cü sinif riyaziyyat kitabından 9-cu bölmə üzrə kiçik summativ qiymətləndirmə testlərimizi işləyəcəyik. Əziz dostlar, qeyd edim ki, bu cür videoların davamlı olmağını istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. İndi isə keçək çalışmalarımıza. Çalışma 1. Verilmiş ədədləri sözlərlə yazın. 6892, 2131, 4673, 5334, 1245, 3904. Baxaq uşaqlar, indi də çalışma 2. Modellə verilmiş ədədləri yazın. Gəlin yazağım. Modellə verilmiş ədədlər 4461, 1734, 3428, 4263. İndi də baxarıq uşaqlar, çalışma 3-ə gəlin baxağın. Boşluqları doldurun. 325 qəpik 3 manat 25 qəpik, 453 qəpik 4 manat 53 qəpik, 542 qəpik 5 manat 42 qəpik, 651 qəpik 6 manat 51 qəpik, 163 qəpik 1 manat 63 qəpik. İndi isə baxırıq 4-cü sualımıza uşaqlar. Ata məktəb ləvazimatlarına 24 manat 50 qəpik, meyvəyə 25 manat 70 qəpik pul xərclədi. Sonra atanın 32 manat 80 qəpik pulu qaldı. Əvvəlcə atanın nə qədər pulu var idi? Nə edirik? 24, 50. Toplayırıq 25, 70 ilə. 70 ilə 50 1 manat 20 edir. 24 ilə 25, 49. Bir də buradan olur 50 manat 20 qəpik. 32 manat 80 qəpik də var idi. 32 manat 80 qəpik. Bu da olur 1. 50 ilə də 32-ni toplasaq 82, bir də 83. Cavabımız olur 83. A bəndi. Bu var idi. İndi isə baxırıq 5-ci sualımıza. Boş xanalara uyğun ədədləri yazın. 510-luq 50 yüzlük, 6000 yüzlük, 6000'lik neçə yüzlük olar? 60. Yüzlük 8 yüzlük 6 onluq 86 onluq. Hansı bəndimiz uyğun gəlir uşaqlar? B bəndimiz uyğun gəlir. Baxırıq 6-cı sualımıza. Dərzi ətək tikmək üçün parçanın 1 metrini 4 manata aldı. Bir ətəyə 3 metr parça işlətdi və ətəyi 15 manata satdı. Dərzi 8 belə ətəkdən nə qədər qazanc əldə etdi? Baxaq uşaqlar, 1 metri 4 manatdırsa 3 metri neçədir? 12 manat. 15 manata da satdı. Nə edirik? 15-dən 12 çıxsaq neçə qalır? 3. 3-ü də 8-ə vursaq neçə eləyir? 24. Demək, dərzi 8 ətəkdən 24 manat qazanc əldə etdi. Baxırıq 7-ci sualımıza. Minlik mərtəbə vahidi 7 olan ən böyük 4 rəqəmli cüt ədəd hansıdır? Əlbəttə ki, hansı olar? 7998. Cavabımız olur B bəndi. Baxırıq uşaqlar, indi də 7-ci sualımıza. Baxağın 7-yə. Modellə verilmiş ədəd hansıdır? Baxağın. Modellə verilmiş ədədimiz hansıdır? 1, 4, 6, 7. 1467. Cavabımız olur B bəndi. Baxırıq 9-cu sualımıza. Baxağın, bir qutu şəkər 5 manat 60 qəpikdir. Ana 5 qutu şəkər alıb kassaya 2 ədəd 20 manatlıq verdi. Kasser ona nə qədər pul qaytarmalıdır? Əvvəl nə edirik? 5 manat 60 qəpikdirsə, bir qutusu. 5-ə vururuq. Neçə eləyər? 28 manat. Eləmi? Elədi 28 manat. 40-dan da 28 çıxsaq neçə qalır uşaqlar? 12. Cavabımız olur A bəndi 12. Baxırıq 10-cu sualımıza. Ailədə atanın aylıq maaşı 500, ananın isə 450 manatdır. Bu, ailə aylıq xərclərini 750 manat ayırır. 3 ayın sonunda ailənin ümumi qazancı nə qədərdir? Baxırıq uşaqlar, 500-dən 450-ni toplasaq neçə eləyir? 950 eləyir. 750-də çıxırıq. Neçə qalır? 200. 200-ü də nə etməliyik? 3-ə vurmalıyıq. Neçə eləyir? 600. Cavabımız olur B bəndi. Baxağın indi 11-ci sualımıza uşaqlar. 7 yüzlük, 6000'lik, 4 onluq, 7 təklik. Necə olur? 6747. 2 vahid yüzlüklərini təklik, onluq, yüzlük. 2 vahid azaldırıq. Buranı 2 vahid azaltsaq 5 olur. Onluqlarını 5 vahid, təklik, onluq, 5 vahid artırsaq 9 olur. Onda neçə olur? 6597. Hansı bəndimiz uyğun gəlir uşaqlar? D bəndimiz uyğun gəlir. Baxırıq indi də 12-ci sualımıza. Baxağın 12-yə.
Afaq xanım meyvəyə 25 manat 70 qəpik. Şirniyyata 18 manat 50 qəpik. Kassaya 100 manat pul verdi. Afaq xanıma nə qədər pul qaytarılmalıdır? Hesablayırıq. 70 ilə 50 1 manat 20 eləyir. 25 ilə 5 üstə 8 gəlsək 13. 3 üstə də 1 gəlsək, 2 üstə 1 gəlsək 3. Neçələrdir? Bir də yadda 4, 43. Bir də burada oldu 44. 44 manat 20 qəpik. 100 manatdan 44 manat 20 qəpiyi çıxsaq neçə qalar uşaqlar? 55 manat 80 qəpik. Cavabımız olur B bəndi. Baxırıq indi də 13-cü sualımıza. Baxağın uşaqlar 13-ə. 5 kiloqram gavalı 18 manatdır. 3 kiloqram gavalı alan alıcı kassaya 20 manat verdi. Satıcı ona nə qədər pul qaytarmalıdır? Əvvəl nə edirik? Manatı keçiririk qəpiyə. Neçə olur? 1800. Sonra nə edirik? Bölürük 5-ə. 5-ə bölsək neçə düşür? 360. Yəni 3 manat 60 qəpik düşür. Onu da vururuq 3-ə. Vuranda neçə eləyir? 10 manat 80 qəpik edir. Sonra biz nə edirik? 20 manatdan 10 manat 80 qəpik çıxsaq neçə qalır? 9 manat 20 qəpik cavabımız olur. D bəndi 9 manat 20 qəpik. Baxırıq indi də 14-cü sualımıza. Modellə verilmiş ədədin 6353 olması üçün nə etmək lazımdır? Baxırıq uşaqlar, modellə verilmiş ədədimiz neçədir? 7653. 7653. Burada da neçədir? 6353. Nə etməliyik? Bir vahid artmalıdır, azalmalıdır. Bunu yazağım bura bir dəqiqə. 6353. Burada bir vahid artmalıdır. Burada da nə etməlidir? 3 vahid. İndi baxırıq cavablarımıza. Minliklərdən 1, yüzlüklərdən 3 dairə silmək lazımdır. Elə cavabımız olur A bəndi. Baxırıq uşaqlar 15-ci sonuncu sualımıza. Xanımın 8 manat pulu var idi. O biri 70 qəpiklik 6 dəftər və biri 40 qəpiyə 5 pozan aldı. Xanımın nə qədər pulu qaldı? 70-i vururuq 6-ya. Neçə eləyir? 420. 4 manat 20 qəpik. 4'ü də 40'ı da vururuq 5'ə. 200, yəni 2 manat. 6 manat 20 qəpik. 8 manatdan 6 manat 20 qəpik çıxsaq neçə qalar? 1 manat 80 qəpik. Cavabımız olur B bəndi. Əziz dostlar, bugünlük bu qədər. Növbəti videolarda görüşərik. Sağ olun.